Prezident İlham Əliyev Əhmədbəyli Füzuli Şuşa zəfər yolunda aparılan son tamamlanma işlərlə tanış oldu. Dövlət Başçısının sərləncamı ilə təsdiq edilmiş işğaldan azad edilən ərazilərin yenidən qurulması və bərpası layihəsi çərçivəsində zəfər yolu 1-ci yolun tikincisi başa çatmaq üzrədir. Yolun uzunluğu 101 kilometrdir. 2+ hərəkət solaqlı yol 2-ci texniki dərəcəyə uyğun olaraq genişləndirilir. Artuq yolunun 92 kilometr hissəsinə asfalt beton örtüyü salınıb. Digər hissələrdə isə işlər davam etdirilir. Yolda körpülər və yeraltı keçidlər inşa edilib. Ali Baş Komandanın rəhbərliyi altında Müzəffər ordumuzun ölkəmizin mədəniyyət mərkəzi elan edilən Şuşa şəhərini mənfi düşmənindən azad edərkən istifadə etdiklər cığır yolunun avədləşdirilməsi məqsədi ilə tikilən Əhmədbəyli Füzuli Şuşa avtomobil yolu Dövlət Partiyası tərəfindən Zəfər yolu adlandırılıb.